Hiç hanımınıza karşı yanlışınız olup hayatta? Yanlış hareket. Yanlış adım, hareket, bilmiyorum. Olup, olup. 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 Bağışlayıp sizi. Ha, bağışlayıp ama bir ümumiyyətlə mənim özümdə də bir ürəyi sındırandan sonra onu təzədən yapıştırırsan ama çat görürsün. Çat görürüm. Ama da indi xatirlər xatirinə biz artıq 51 ildi bir yerdə. 51 ildi. Yani olub elə şeylər. Sonra peşman olub, o da olub, mən də olub. O da məni nədəsə təqsirləndirib. Sonra görüb ki haqsızdır. Mən də olub, elə şeylər olub. Rəsim müəllim. Amma yola vermişik də. Nə yaxşı ki güclü olmuşsunuz ikiniz de.